İndi isə daha çox xalq mahnısı kimi təqdim olunan. Bəzi mənbələrdə Xan Şunskinin adının qeyd olunduğu, amma əslində isə musiqisi və sözləri görkəmli xanəndəmiz Cabbar Qaryağdıoğluna məxsus olan bir şərqidən danışacağıq. Bu gözəl nəğmə, bu gözəl mahnı bir çoxlarının sevdiyi nəğmələrdən biridir. Söhbət İrəvanda Xalq Qalmadı adlı mahnıdan gelir. Mahnının yaranması ilə bağlı bir neçə versiyalar var. Əsas versiyalardan biri ondan ibarətdir ki, Cabbar Qaryağdıoğlu vaxtilə İrəvana bir gözəl bir toyu idarə etmək üçün səfər edir. O zaman 3 gün, 3 gecə sərasər Cabbar Qaryağdıoğlu Tarzən Qurban Pirimovla və kəmançı ifaçısı Məşədi Qulu ilə bu gözəl toyu idarə edir. O zaman isə toylarda bəy tərifi çox məşhur idi, populyar bir mərasim idi. Və bəy tərifi zamanı birdən gəlinin atası yarı zarafat, yarı ciddi Cabbar Qaryağdıoğluna müraciət edərək deyir ki, bəs gəlini niyə təriflənmirsən? O zaman gəlini toy əhlinə göstərmək olmazmış. Və Cabbar Qaryağdıoğlu qızın atasından soruşur ki, onun hansı nişanələrini deyə bilərsən? Atası isə deyir ki, onun qoşa xalı var. Və elə yerindəcə Cabbar Qaryağdıoğlu İrəvanda xal qalmadı. O xal nə xaldır, qoşa düzdürmüsən kəlməsini əlavə edir və beləliklə bu gözəl şərqi spontan yaranır. Və Qaryağdıoğlunun qızı da bu versiyanın üzərində dayanaraq onu təsdiq edir. Mahnı ilə bağlı başqa bir ehtimal və fərziyyə də var. Bəzi tədqiqatçılar deyirlər ki, İrəvanda xal qalmadı, yox, İrəvanda xan qalmadı kimi səslənməli mahnı. Çünki vaxtı ilə İrəvan xanlığının süqutunu və orada yaşayan insanların köçünü sanki özündə simbolizə edilmiş kimi. Bax, bu sadəcə versiyalardan biridir. Mahnı sevilmə və ifa olunma baxımından isə bəxti gətirən mahnılar siyasına daxildir. Çünki bu mahnını Cabbar Qaryağdıoğludan sonra onun yolunun davamçısı Xan Şunski də ifa edir. Təəssüf ki, Cabbar Qaryağdıoğlunun ifasında bu mahnı lentə yazılmayıb, amma Xan Şunski demək olar ki, müəlliminin ifasında orijinalı necə səslənirdisə, onu o cür də ifa edib. Və bundan əlavə bu mahnıya Seyid Şunskinin maraqlı müraciəti var. Dahi Bülbülün, Əbülfət Əliyev kimi xanəndəmizin adını çəkə bilərəm ki, hər birisi özünə məxsus bir formada ifa edib. Mahnı həm də struktur və məzmun, eləcə də sözləri və melodiyası baxımından həm də duet ifalara yaraşır. Baba Mahmudoğlu və İlmira Məmmədova vaxtı ilə bu mahnını duet formasında da ifa etmişdilər. Mahnı yoluna müraciətlər sırasında daha bir görkəmli xanəndəmizin adını çəkəcəm ki, onun da ifasında çox gözəl alınıb. Onu ifa edənlər arasında Yaqub Məmmədovun ifa versiyası da olduqca şövqlü ifadır. Gəlin qulaq asaq. Boşa döndüm sen, yer beni.
Koşa düzdür şemale malam.